Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri Azərbaycan ordusunun bölmələrinə qarşı terror təxribat fəaliyyətlərini həyata keçirmək məqsədi ilə Qarabağ iqtisadi rayonunda təminat yolları və döyüş mövqelerimizə yaxın ərazilərdə texniki müşahidə və dinləmə vasitələri quraşdırıb. Bu barədə News24AZ-a Azərbaycan Müdafiə Nazirliyinə məlumat verilib. Hərbi qulluqçularımızın təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə avqustun 21-də görülən tədbirlər nəticəsində qeyri-qanuni erməni silahlı dəstələrinə məxsus 30-adək texniki müşahidə və dinləmə vasitəsi sıradan çıxarılıb. Bölmələrimiz tərəfindən bu istiqamətdə fəaliyyətlər davam etdirilir.